Hərbçilərlə bağlı vacib dəyişiklik var. Müddət dəyişir. Bakalavr təhsili alan və 10 ildən az müddətdə xidmət edən zabitlər ehtiyatlı olmağın son yaş həddinə çatmadan öz arzusuyla hərbi xidmətdən ehtiyata buraxıla biləcəklər. Report xəbər verir ki, bununla əlaqədar hərbi vəzifə və hərbi xidmət haqqında qanuna dəyişiklik təklif edilir. Qüvvədə olan qanuna əsasən, həqiqi hərbi xidmət dövründə Azərbaycanda və xaricdə ali təhsil müəssisələrinin magistratura, doktorantura səviyyələri üzrə əyani təhsil alma müddəti, eləcə də ixtisas artırma, kadrların yenidən hazırlanması, staj keçmə və kadrların təkmilləşdirilməsi üzrə əlavə təhsil müddəti 10 ildən az müddətdə xidmət etmiş kadr zabitlər də öz arzusuyla ehtiyata buraxıla bilirlər. Təklif edilən dəyişikliklə isə bu siyahıya bakalavr təhsili də əlavə edilir.